Bugün səhər saat 6:10 radələrində Bakı şəhərinin Xətai rayonu ərazisində yerləşən Respublika Narkoloji Mərkəzinin bir mərtəbəli korpusunda dəhşətli yanğın baş verib. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvəsi, texnikası, Səhiyyə Nazirliyinin təcili tibbi yardım xidmətləri, prokurorluq və daxili işlər orqanlarının əməkdaşları cəlb olunub. Korpusda olan 55 nəfərdən 30-u xilas edilib, onlardan 3-ü Səhiyyə Nazirliyinin Respublika Toksikologiya Mərkəzinə yerləşdirilib. Saat 8:30 radələrində yanğın söndürülüb. Hadisə yerinin müayinəsi zamanı 25 nəfərin meyidi aşkarlanıb. Faktla bağlı Baş Prokuror tərəfindən dərhal Cinayət Məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanıb. İlkin araşdırmaların nəticəsi olaraq yanğının binanın elektrik şəbəkəsində yaranmış nasazlıq səbəbindən baş verməsi göstərilsə də, Azərişik Açıq Səhmdar Cəmiyyətinin məlumatına görə yanğın binanın daxilindəki elektrik xətlərində baş verən nasazlıqdan meydana gəlib. Prezident İlham Əliyev hadisə yerinə gələrək müvafiq tapşırıqlar verib. Qeyd edək ki, həyata keçirilən tədbirlər Azərbaycan Prezidentinin şəxsi nəzarətindədir. Məlumata görə dispanser mərkəzinin baş həkimi artıq həbs olunub. Ölənlərin ailələrinə və yaxınlarına başsağlığı veririk. Xəsarət alanlara isə Allahdan şəfa diləyirik. Məqsud Cəbiyev, Fəridə Nizami qızı, Ümid TV. Qardaş, sən